أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واهل عقدة من لساني يفقه قولي قال رسول الله صلى الله عليه وآله وسلم يا أيها الناس قد أقبل إليكم شهر الله بالبركة والرحمة والمغفرة Şehrun huwa inda Allahi afsalu shuhur. Peygamber <laughs> allə peygamberə salavat çədir. Allahumma salli ala Muhammad, qadim Muhammad. Allahın salamı olsun siz əziz, dəyərli, möhtəram bizi izləyən, səsimizi eşidən, burda olan hər kəsə. Uca Rəbbimizdən diləyək bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları, Qurani Kərimdən oxuduğumuz surələri, ayələri bizdən ali dərəcədə qəbul etəsin. Amin. Və Allahdan diləyək bizə O gücü, o qüvvəti həm ruhi, həm fizyoloji baxımdan o gücü, qüvvəti versin ki, ayın bütün fəzilətlərindən, savablı əməllərindən faydalanabilək. Amin. Bəli. Möhtərəm salmanlar, əziz möminlər, səsimizi eşidən hər kəs, bildiyimiz kimi O ay mubareş bir aydır. Bir aydır ki Qurani-Kərimdə aylər içərisində yeganə adı Quranda keçən aydır. Bir aydır ki günüzləri ilin bütün günüzlərindən, gecələri ilin bütün gecələrindən, saat-dəqiqələri ilin bütün saat və dəqiqələrindən üstün olan bir aydır. Allah Bu qəsa ömrümüzdə boynumuza minnət qoyaraq ömrümüzdən fürsət verərək belə bir fəzilətli, belə bir şərəfətli, rəhmət, bərəkət, məğfirətlə büsbütün təpədən dırnağa məcazı mənada, yəni əvvəlindən sonuna dək rəhmətlə əhatələnən bir ayda yaşamağı və bu savabları əldə etməyi bizə ömrümüzdən fürsət verdiyinə görə inanın nə qədər şükr etsək azdır. Rəbbimizə nə qədər çox sağol desək yenə də azdır. Və belə bir ayın ilk cüməsindəyik. Mübarək Ramazan ayının ilk cüməsidir. Cümədə seyyul əyyamdır günlərinin ağasıdır. Günəşin üzərinə düşdüyü ən xeyirli, ən düzülü, ən bərəkətli günlərdəndir. Uca Rəbbimizdən həm mübarək Ramazan ayının, həm də ki bu ayın ilk cüməsi münasibəti ilə bütün dünya müsəlmanlarının, siz əzizləri, səsimizi eşidən, bizi izləyən hər kəsi səmimi dildən, gözdən təbrik edirik. Allah Bu ayı və bu günü bizlərə mübarək qərar versin axirində. Kəbici bəzi söhbətlər mövsümüdür. Yəni ki, mübarək Ramazan ayıdırsa, orada ayın fəzilət və hökmləri haqqında danışmaq daha çox tövsiyə olunub, çünki insanların qarşılaşdığı ən çox məsələlər bu ayla bağlı olduğundan çalışırıq ki, ay boyunca 4 və ya 5 həftəmiz ki düşür. Cümə xütbəsi məs ayın fəziləti, mahiyyəti, əhmiyəti, niyə oruc olmalıyıq, oruc olmaqdan məqsəd nədir? Allah insanları acs və susuz saxlamaqla nəyi başa salmaq istəyir? Bunun fəlsəfi izahı nədən ibarətdir? Ay boyunca kökləndiyimiz məsələlərdir. Ümumilikdə bu istiqamətdə çalışırıq ki, məsələlərin mahiyyətini dərk eləyək və Uca Rəbbimizin bu əməli bizə vacib etməsindən biz nələri özümüz üçün çıxarış etməliyik, nələrin fərqinə varmalıyıq deyə. Sözmə peyğəmbər sallallahu alayhi və sellemin o məşhur çalamı ilə başlayırıq ki, bir ay boyunca elə bunun ətrafında illər danışırıq, bir ömürdə danışsaq bitməz, tükənməz. Ayın gəlişi ilə bağlı uca Rəbbimiz buyurur: "Ey insanlar, bilim və ağah olun. Allah ayı sizə doğru gəlməkdədir." Təbii ki, burada bədi elmində məcaz və həqiqət var. Yəni məcaz və həqiqət burada ə, ay Maddi bir şey deyil ki, insanın gəlməsi kimi gəlsin, yaxınlaşsın. Burada təbii ki, məcazi mənada artıq vaxt az qalıb deyə, məsələn Şaban ayının sonuncu cüməsində bu sözü deyib. Yəni məcazi mənada Allah ayı sizə doğru gəlməkdədir, yaxınlaşmaqdadır. Bu bir mənada. Elə bir ay ki, bu ay bərəkətlə, rəhmətlə, məğfirətlə doldu. Elə bir ay ki, bütün aylar içərisində ən üstünü, gecələri ilin bütün gecələrindən üstün, günüzləri ilin bütün günüzlərindən, an, dəqiqə, saatısa ilin bütün an, dəqiqə, saatlarından üstündür. Və ardınca buyurur: Ey insanlar, bilin və ağaq olun, xəbərdar olun. Elən bir ay sizə üz tutur ki, Bu ayda Allah qonaqlığına dəvət almışsınız. Du'itun fihi ila diyafatillah. Allah qonaqlığına dəvət almışsınız. Əslində qonaq çağıran, qonağı dəvət edən Mütəal Allah, Allahu Əzzə vəcəllə özüdür. Və ardınca buyurur: "Və cu'iltun fihi min ehli karamatillah." Bilin və ağah olun ki, siz elə bir yerə dəvət almışsınız ki, siz Kərim bir varlığın səxi, səxavətli insan o insana deyillər ki, qabsına gedəni əli boş qaytarmır. Ağzı açırsam sözü yerə salmır. Amma kərim insan o insana, əsl kərim elə Allah Mütəalə özüdür ki, birinin ehtiyaclı olduğunu görəndə gözləmir o ona ağzaça. deyəndən istəyəndən sonra verə. Onun ehtiyacı olduğunu görüb ehtiyacını qarşılıyar və onun ehtiyacını ödəyir. Peyğəmbər sallallahu əleyhi və səlləm insanları aidatmağa və acahtməyə çalışır ki, sizi bu ayda dəvət edən Allah əzze və cəllə özüdür. Və siz bu ziyafətdə kəramət ehlisiz. Yəni o süfrədə büs bütün nazik nemətlərlə Rəzzaq olan Allah ruzunu verən odur. Onun xəzinəsində yox sözü yoxdur. Bu elə bir varlıqdır. Biz bu ayda Uca Rəbbimizin dəvəti ilə belə bir mənəvi qonaqlığa, belə bir mənəvi süfrənin ziyafətin ətrafına toplaşmışıq və buyurur, biləsiz, elə bir ay gəlməkdədir. Artıq biz aya daxil olmuşuq. Buyurur, bu ayda ənfal sukun fihi təsbih adi günlərdə əlövə təsbih алып subhanallah subhanallah elhamdülillah digər zikirləri deyib hansı savabı əldə edərdinsə oturumsan heç nə demirsən nəfəsü alıb verirsən özdə o alıb vermək də <coughs> səndən əlavə güc qüvvə tələb eləmir yəni vaxtı ayırıb nəfəs alıb vermək məsələn bir iş görmək belədir ki günün tərkib hissəsinə onu aid edirsən. Proqramın bir tərkib hissəsi. Evdən durub bura gəlməyi nizamlamasan ki, dünən məsələn işləri bücür eləmisən ki, cümə xütbəsində 2 saat olanda ibadəti rahat eləyəsən, cümə xütbəsinə rahat qulaq as. Yəni vaxt ayırmısan. Amma bu nəfəsi alıb vermək sənin mənim ölmədədir. Yəni stansiyonda istəməsəndə bu nəfəs gedir, gəlir. Amma gör necə mərhəmətli Allahdır. Bu ayda doğurdan da fürsətdir ha. Yəni bunu biraz dərk etməmək, nə bilim, çünki Kəlamda, hədisdə buyurulur ki, bədbəxt insan o insandır ki, bu ayda özünü bağışlaya bilməyə, Allahın rəhmətindən məhrum olan insan belə bir insandır deyə buyurulur. Bilirsizmi niyə? Ay haqqında o qədər fəzilətlər hədislərdə, rəvayətlərdə keçir ki, Buyurun, enfasukun fihi tesbih. Oturmusan evdə, maşında sən, yoldasan, uzanmısan. Alıb verdiyin nəfəs bir təsbihə, zikr eləməyə, subhanallah deməyə bərabərdir. Ve noumukun fihi ibadah. Digər aylarda ibadət edib savab bənd edərdənsə, oruc olan insanın yuxusu belə, yatmağı belə ibadətdir. Yəni sən Yatmaq da belə ki, sənin əlində deyil. Yatmışsan, amma uza Rəbbimiz onu sənin üçün ibadət etmiş kimi qəbul edər. Və aməlukum fihi məqbul və dua'ukum fihi mustecab. Ey insanlar, bilin və ağah olun. Bu ay elə bir aydır ki, bu ayda sizin etdiyiniz dualar qəbul olar və sizin etdiyiniz dualar keçərli olar və Allahdan paç və təmiz sidqi qəlbi ilə dualar edin ki Allah da sizin dualarınızı təbəll eləsin və Allahdan isteyin ki bu ayda Allahın istədiyi kimi oruc olmağı və onun səmavi kitabı olan Qurani Kərimdən oxumağı hər birimizə nəsib eləsin. Amin. Bəli. Duada təbii ki peyğəmbər sallallahu ələhi və səlləmin çalamında Mübarək Ramazan ayının bir adı da Şehrullah deyərək keçir. Allahın ayı. Digər aylar da Allahın ayıdır. Amma bu ayda o qədər özdərliklər, o qədər gözəlliklər öz həqiqətini tapıb, əksini tapıb, bu səbəbdən ayılar içərisində məs Mübarək Ramazan ayına Şehrullah deyərək Allahın Rəsulu buyurur. Allahın ayı. Və digər Hadislərdə ayın adı Hazərşəhrül Qiyam bu ayda ibadət daha çox olunduğundan xüsusi namazlar var hər gecənin, günün. Namaz ayı, peşmançılıq ayı Şəhrül İnabə, Şəhrut Təubə, Təubə ayı, Şəhrül Mağfirə, Şəhrur Rəhmə aya verilən adlardır. Rəhmet ayı, bərəkət ayı, məğfirət ayı və biz də cəhənnəm odundan xilas olma, əl-əitk minənnar -əl vəl-fauz bil-cənnə və cənnət fəizi ilə mükafatlanma, cənnəti əldə etmək, qazanmaq bir sözlə savab və fəzilətlə dolu olan mükəmməl, möhtəşəm bir ayın ilk günlərindeyiz. Mənim hər birinizdən cavanlı, qocalı, burada Məyən sosial vasitələrlə canlıdan izləyənlər var, hətta analarıma, bacılarıma, büs bütün hər kəsə çağırışım və sözüm bundan ibarətdir ki, ayın ilk günləri ilə müqayisədə biz hələ çox qalıb deyə düşünüb bəzi savablardan könüllü özümüzü məhrum elənməyik. Yəni bu ay məhselə oturub gözləyək ki, yalnız və yalnız bu ayda mən bağışlanacam, özümü bağışdadacam deyə gözləyək, belə yanaşmayaq. Yəni bir təsəvvür elə hər alıb verdiyin nəfəs belə zikrə bərabərdirsə, yatmağın belə ibadətdirsə, bu ay biz bütün fürsətlə dolu bir aydır. Yəni hər bir işində sən fayda aparma imkanın olduğu kimi hər gün, hər dəqiqəni sən özünə qənimət bilməlisən. Hələ məsələn 4 gün gedir, 26 gün qarşıdadır deyə bu fikirlə özün özü könüllü məhrum eləmə. 26 gün qarşıdadır, amma mən öz şəxsimə deyirəm, mən 26 gün dünyadayam yoxsa yox, 26 gün yaşayacam yoxsa yox. 26 gün bu ayın bütün fəzilətlərindən faydalanacam yoxsa yox onlar sual altındadır. Bəlli deyil. Və oruc yeganə ibadət növüdür ki, Uca Rəbbimiz buyurur ki, "Əs-son li ana atzi bih. Oruc mənə məxsusdur, onun mükafatını mən özüm verəcəm. İndi bu orucun mükafatı nə qədər olar, o Rəbbimizə bağlı. Və oruc yeganə ibadətlərdəndir ki, burada riya yoxdur. Bəzi əməllərdə özünü göstərmək istəyirsən. İndi ac qalmaqla sən özünü nə göstərəsən, məsələn, susuz qalmaqla özünü nə göstərəsən? Yəni bu göstərici olan bir ibadət deyil də. Ona görə burada çox yatırımlar var. Yəni çox xəzinələr var. Yəni burada sən riya edib özünü göstərmirsən. O səbəblərdən burda Allahın razılığı ilə, belə deyək, razı qaldığı bir şəkildə, formada biz bu oruc ibadətini ayinli icra etmiş olsaq, uca Rəbbimiz buyurur ki, "Bu mənim üçündür, onun mükafatını elə mən özüm verəcəm." Və bir də bilmirəm diqqət etmişsiz yoxsa yox, digər əməllər ibadət növləri əməlin özü ilə bağlıdır. Bunu eləsən bu savabı var. Bunun yerinə yetirsən bu qədər savabı var. Amma burada etməklə yox olmazlarla olan bir ibadət növüdür. Məsələn namazda rükunu belə ilə sön düzdür. Səcdəni belə ilə sön düzdür. Xumus bu vaxtı verilməlidir. Bura məbləğə çatanda məsələn zəkat verilməlidir və s. Cihada qatıldın, döyüşdün savabı var. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah onların ruhlarını bizə dualıq eləsin. Bu müqəddəs ayədə müqəddəs ruhlarını Əhləbeytəleyhunnəssalamların ruhları ilə birgə qərar versin. Baxın, etdikləri əməlin qarşısında mükafat verildi. O zirvəni fəth etdilər. Amma oruc nədir? Yemək olmaz, içmək olmaz. Digər şeyləri etmək olmazlarla, yəni əməlin tərkib hissəsi baş verir. Nəticə itibarıyla deməli əsl həqiqətdə uca Rəbbimiz bizə nemətin varlığını hiss ettirir. Yəni insan nemətin içində ikən onun fərqinə varmır. Çox yeməklə sən yoxsulluğun, aclığın nə olduğunu bilə bilməzsən. Belə bir deyim var da, deyirlər toxun acdan nə xəbəri? Sən ac olmayana qədər acın halına yanmırsan. Deyir atlının piyadan, piyadadan nə xəbər? Belə bir bənzər oxşar bizim təmsillərimiz var. Böylərdən bu günümüzə şifahi xalq ədəbiyyatı ilə süzülüb gəlib çıxan sözlərimiz var. Və biz daima Rəbbimizin rəhmətinə sığınaraq Bu ayda da təbii ki bağışlanma ayıdır deyə biz son dərəcə çalışmalıyıq ki bu ayda da Uca Rəbbimizin bizdən istədiyi şəkildə. Yəni əgər bu ayda təsəvvür elə halallara yox deyirsə, halalı etsən günah olarsa, indi haram etsən nə olar? Haramonsuz da günahdır. Məsələn su içmək normalda icazəli çörək, çörək və sair bunlar pak və halal qidalardı. Amma əgər burada halallara yox olmaz deyirsə, indi sən Ramazan-ə-mübarəkdə yalan danışasan, gözün şükrü nədir? Naməhrəmdən gözləmək. Dilin şükrü nədir? Yalan danışmamaq, döhtan deməmək, başqasının qəlbini qırmamaq. Qulağın şükrü necə olur? Yəni necə qulaq öz şükrünü haqqına ədayelə bilər? musiqiə qulaq asmayasən, birinin qeybəti danışılırsa qulaq verib ona qulaq asmayasən və s. yəni biz bütövlükdə öz bədən üzvlərimizin belə haqqını əda etməklə biz Allahın rəhmətinə sığınaraq və Allahdan bizi bağışlamasını diləyirik. Və məsumlarımız buyurublar ki, dua edəndə əgər ərəbi yadınızda qalsa ərəbi, qalmasa tərcüməsini hətta qunutda belə deyə bilərsən. Rabbana amilna bifadlik və la tuamilna biadliki. Ey mənim Allahım, bizimlə rəhmətünlə davran, bizimlə ədalətünlə davranma. Çünki əgər Allah ədalətiylə davranmış olsa, əgər baxsaq namazımıza, baxsaq orucumuza, özümüz də bilirik ki, Allah istəyən şəkildədir. Namazda fikrimiz qarışır. Bəzən namazı qılıb bitirirsən, heç bilmirsən neçə hərəkət qılmışsan. Bəzən çaşıb qalırsan 2-dir, 3-dür, bilmirsən rüku elədin, qunut tutdun, tutmadın. Yəni əgər namazımıza baxmış olsaq bu belə. Oruca baxsaq, yəni cəmiyyətdən təcrid olunaraq və ya elə bir sağlam bir mühit olmalıdır ki, sən orada yalanla üzləşməyəsən qiymətlən özləşməyəsən, haqsızlıqla özləşməyəsən, ədalətsizliklə, zülmünlə, sitəmlə, nifaqla üst-bütün biz haramın özünü etməsəydə tozuna bələşmiş hala gəlib çıxmışıq. Bir elə bir vəziyyət yaranıb, şərait yaranıb ki, özü olmasa da amma onun tozuna bələşmişik. Yəni deməyim budur ki, əgər uca Rəbbimizin ədalət prinsipi ilə bizimlə davranmasını istəsək, bir yerə gedib çıxa bilmərik. Yalnız bizim ümidimiz Uca Rəbbimizin rəhmətində. Və bu ayda o qədər savablı. Məsələn, duamızda ki, sözümüzün əvvəlində ki, Allahdan istədi ki, bu ayda səmavi kitabın olan Qurani Kərimdən oxumağı və surələri, ayələri mənə nəsib et, mənə o gücü, qüvvəti, o müvəffəqiyyəti ver ki, Quran oxuya bilim. Çünki Bu ay Qur'anın baharıdır. Mübarək Ramazan ayı Qur'anın nazil olduğu aydır. Şəhrul Ramazan ellezî unzila fîhi'l-Qur'an al-Baqara surəsində uca Rəbbimiz buyurur ki 184 və 85-ci ayələrdə Ramazan ayı bir aydır ki bu ayda Allahın səmavi kitabı olan Qurani-Kərim insanları düz yola yönəltməsi üçün nazil olub. Digər ayda biz Bir Quran xətm edib hansı savabı əldə edərdisə, amma bu ayədə bir ayə oxumaqla biz o savabı əldə etmiş oluruq. Digər aylarda Təvhid surəsini, İxlas surəsini 4 ayədən Bismillahı da saysaq 5 cümlə, 5 ayə etmiş olarlar. Çünki bəziləri deyir Bismillah ayədir, bəziləri deyir ayənin tərkibindədir. Əlqissə Əlqəras Yəni 4 ayənin özü, bir də Bismillahı hesablasaq 5 ayə götürmüş olsaq, digər aylarda o 5 ayəni 3 dəfə oxuyub bir Quranın xətminə səbəb olarsa savabı əldəd edərdisə, bu ayda bir dəfə Təvhid surəsini, İxlas surəsini oxumaq 1 ayə bərabərdir neçə bir Quran xətmi etməyə. 3 dəfə oxumaqla 15 dəfə Quranı 3-5-in 15, 15 dəfə oxuyub o savabı əldə etməyə qadirdir. Yəni baxın, Rəhman və Rəhim olan Allahımız bizə bu ayda nələr verməyib, nələr bəxş eləmir. Biz bəzən elə təkcə elə yeməkdən içməkdən özümüzü saxlayacaq qədəri ayın mahiyyətinin fərqinə varmışıq. Amma Qurani-Kərimdə mübarək Əlbəqərə surəsinin 261-ci ayəsində bu ayda ən tövsiyə olunan əməllərdən biri də Allah yolunda sədaqə verməkdir. Çalışan Allah verdiyindən, verən ürəyə sahib olasan, verən ələ sahib olasan, azlığından sən narahat olma. Məsələn düşünmək ki, 20 qəpik verərəm. 1 manat verərəm az olar. Sən bu ayda adu sədaqə verənlərin içərinə daxil elə. O az zümriyə aid elə. Uca Rəbbimiz buyurur: "Məsəlül-lədîne yunfiqûna amwâlahum fî sabîlillâh." Çox möhtəşəm bir ayədir. Diqqətlə qulaq asın. Buyurur: "Onlar ki öz mallarından Allah yolunda infaq edələr." Burda qədər məbləğ göstərilmir. Bir qəfiyə də aiddir. 100 manata da aiddir, 1000 manata və üzü yuxarı. Əgər sizlərdən kim, onlardan kim öz malından, əslində mən deyirəm ha, bu mənim, mənim deyə bir şey yoxdur da, hər şey Allah'tandır. Allah verməsəydi, mən hardan bunu əldə edə bilərdim? Yəni Allah verdiyini öz adımıza çıxıb Allah yolunda çox vaxtı vermirik. Verməyə belə əlimiz gəlmir buyurur onlar ki Allahın onlara verdiyindən yunfiquna amvalahum fi sabilillah öz mallarından ki Allah yolunda infaq edirlər kema fali habbatin deyir elə bil o bir buğda dənəsidir təsəvvür elə yəqin ki çoxlarımız kənd təsərrüfatı həyatı ilə kənddə olduğumuzdan, yaşadığımızdan bəlli olmayanlar da bir təsəvvür eləsin Bir dənə buğda dənəsi, danəsi də yerə düşsə. Uca Rəbbimiz buyurur ki, Allah yolunda öz mallarından nəfəqə verənlərin savabını izah eləməyə. Bizim başa düşə biləcəyimiz tərzdə Uca Rəbbimiz izah eləyir. Deyir ki, belə bir, bir buğda dənəsi düşüb yerə ən bəta səba səna bilə. Olub 7 dənə sümbül. Yəni bir dənə buğda dənəsindən 7 sünbül əmələ gələ bilər. Və fi kulli sünbülətimmi'atu habbe. Hər sünbüldə də 100 dənə olur. Yəni bir dənə buğda yerə düşmüş olsa, o buğdadan 7 sünbül əmələ gələrsə və hər sünbüldə də 100 dənə dənə olmuş olsa, dən də belədir, bir dənə ədədlə. Deməli birdən olur nə qədər? 700. Vallahu yudayifuli men yaşa. Buyurur Allah hələ istəsə ondan da artıq eləyər. Yəni ki 700 yox, daha çox etmiş odar. Buyurur Vallahu yudayifuli men yaşa, Vallahu vasion alim. Çünki Allahın qüdrəti və ilmi daha çox, daha artığını ehtiva etmiş. Yəni bir sözlə bu ayda bizim Belə deyək, xırda gözümüzə görünən bir Allah yolunda nəfəqəmiz, sədaqəmiz görün nə qədər bərəkətli olar, nə qədər qalıcı və faydalı ola bilər. Onsuz da gün ərzində bura bura sağa, sola xəzliyirik. Bəzən görsən, mən biraz heyifsləndiyim, hissə-sos siqaret çəkənlərin halınadır. Görsən, məsələn, 3 paçxa, 3 paçxa, məsələn, o 5 manat məsələn bir pasxasına, 10 manat məsələn günə insan olur ki, siqaretə pul verir. Yəni ayın sonunda 300 manat baxırsan, 400 manat siqaretin pasxasına pul verib, amma söz düşəndə bir yoxsula 10 manat, yəni yeni Nohə mərsiyələrdən oxumağa, sızlamağa, ağlamağa, amma dərindən düşünmüş olsan, amma Allah yolunda sənin etmə, infaq etmə, sədaqə vermə imkanların oldu bu halda, sən bəzən könüllü özün özü ondan nə edirsən, məhrum edirsən. İnəllaha la yazlimunə nasə, valakinə nas yazlimu anfusahum. Allah insanlara zülm eləmir, insanlar özləri özlərinə zülm edirlər. Ona görə bu ayda çox bərəkətli bir aydır, çox əzəmətli bir aydır və savab və fəziləti ilə dolu bir olan aydır. Və Ramazan el-Mübarəkin bir faydasını qeyd edim və sözümü bununla da bitirəm ki, çox da sizi yormayım və ə, narahat etmeyim. Bəli, mübarək Ramazan ayının fəlsəfəsindən biri də insana Allah verdiyi nimətlərin varlığını hissəltməkdir. İnsan bəzən nemətin içindəcə e, içində varkən görür görməməslikdən gəlir. Məsələn, ata-ana nemətdir. Nə qədər sağdı, o qədər fərqinə varmırsan. Amma atanı-ananı itirəndən sonra əlində idi də nemət idi. Bəzən o verilən nemətləri almaqla ona Allah hissətdirir. Cavanlıq bir nemətdir. Allah bütün dünyasını dəyişənlərimizə rəhmət eləsin. Amin. Allah ağsaqqallarımıza biz indi 17 ildir ki, burada məscidimizdə xidmət edirik 2007-ci ildən. İndi nə qədər xidmət etmişik, etməmişik, çalışmışıq, Allah şahidimizdir ki, xidmət edək. Mən bu 17 ildə neçə ağsaqqallar, hələ cavanlar, heç də ölümün nə zaman gələcəyi bəllidir, amma gördüyümüz aqsaqqallar təmam bir-bir adlarını çəkmirəm və birini yadımızdan çıxar, biri qeyd eləmək narahatçılıq yaranmasın deyə. Amma nə qədər aqsaqqallarçı var bu 17 il nərzində dünyasını dəyişib. Və yaş məsələsi də budur. Biz bunları niyə qeyd eləyirik? Əslində bunlar bizə ibrətdir. Aramızdan getməklə bu Cə Rabbimiz sanki bu ömür nimətini vah ne'matını, zaman ne'matını bizə ağahlıq etmək üçün, anlatmaq üçün bu gün aramızda olan ağsaqqallar xüsusi ilə Hacı Füzuləmi, məsələn 15 il bundan öncə o zirəyli indi də maşallah elə cəvan ruhiyyətədədir. Qocalmış kimi demirəm. Amma o zirəyli ilə bu 15 ildə fərq eləyib. Əvvəl məsələn ayıb üstə indi oturaraq, yəni biraz qıvraq Yəni əsl həqiqətdə demirəm bilməyib, amma mən bunu əminliklə ilə Hacı Əmmin tərəfindən bunu rahatlıqla deyirəm ki, o cavankən cavanlığın necə nemət olduğunu bilmiş olsaydı da, amma bu 85 yaşında bildiyi qədər bilməyib. Çünki nemət aldıkça insan onu o qədər hiss edə bilmir. Uca Rəbbimiz bəzən neməti ondan almaqla ona hiss ettirir. Və mübarək Ramazan ayının fəlsəfi mahiyyət və izahlarından faydalarından biri də bundan ibarətdir ki, biz nemətlərin içərisində varkən uca Rəbbimizin bizə verdiyi nemətin fərqinə varmadığımızdan Allah varkən etmək olmaz. Həmişə çeşidli süfrəndə xörəy olub. Allah həmişə ilə ruzunu bol eləsin, bərəkətli eləsin. Amma indi sən varkən acmısan, yemək olmaz. Susamısan, içmək olmaz. O anda bir anlıq, bir gün, iki gün sonra deyirsən ki, o ac qalanlar görnə aziyyət çəkir. Susuz insanlar gör nə qədər aziyyət çəkir. Yəni bir sözlə uca Rəbbimiz oruc ibadətini bəşərə bəndiyə vacib etməklə o ac insanların və susuz insanların nə çəkdiklərini ona dadızdırmaq və ona hiss ettirmək naminə söyləyib və bununla da əsl həqiqətdə uca Rəbbimiz bu savablı əməllərlə bəşər insan adam övladı sosial varlıq olduğundan həm də bu ay sociallaşma paylaşma bir ayıdır. Yəni Allah verdiyindən, 11 ay yığdığından bu bir ayda nə ilə mələsən, bölüşməlisən, paylaşmalısan, xərcləməlisən. Odur ki, əsl həqiqətdə bu kimi şeylərlə Allah bizi ədəbləndirir, bizi həyalı olmağa dəvət elir. Vay o gündən ki, bəşərdə həyə hissi keçsin. O bəzən görürsən ha, Allah Bütün ailələri, kişiləri xanımlara qarşı, xanımları da kişilərə qarşı ədəbli, həyalı olanlardan eləsin. Heç vaxtı ailələrdə pərdələr, qadın-kişi məsələlərində bir-birinə diqqət və ehtiramda o pərdə götürülməsin. Görürsən, götürüləndən sonra əgər "ki xanıma, xanım kişiyə deyir, əcəb eləyirəm, bundan sənə nə?" o ailə artıq təməli məhvə doğru getməkdədir. O an o andıcı artıq həyə hissi götürülüb. Yəni bu məsələ sözün həqiqi mənasında bu mübarək Ramazan ayı həm də bizim sosial məsələlərində, ailə məhşət məsələlərində də belə köklü düzəlişimiz və bu dəyərləri sahiblənməyimizə, yeyələnməyimizə qayıdış bir aydır. Yəni ayın Yenə deyirəm, savab və fəzilət fəlsəfələri o qədər çoxdur ki, o qədər məlumatla zəngin doludur ki, bunu qısa bir söhbətə, qısa bir çıxışa, xətbiyyəyə sıxışdırmaq olmaz. Mən də çalışdığım qədər çalışıram ki, özümün dərk elədiyim, başa düşdüyüm o okeandan bir damla da az da olsa, o azı siz əzizlərimlə bölüşüm ki, ömrümüz və Bu yaşımız, zamanımız daha faydalı, daha mənalı keçsin. İlahi Pərverdicara dərğəhvə açılan əllərimizi nəünün sinəmizə qaytarmı. Amin. İlahi Pərverdicara boynumuza minnət qoyaraq, ömürdən fürsət verərək, bu ayda nasil etdiyin bütün savab və fəzilətlərdən faydalanmağı hər birimizə nəsib elə. Amin. Allahım bu ayın bağışlanan bəndələrindən qullarından bizi qərar ver. Amin. Bizi bağışlamamış dünyadan aparma. Amin. İlahi bizi Həqiqi oruc tutanlardan qərar vercən. Amin. Gecələri ayağa qalxaraq sənin üçün ibadət etməyi hər birimizə nəsib elə. Amin. Allah bu ayda sədaqə verməyi, sənin yolunda yoxsul, imkansız, yetimlərə, ehtiyaclı, az təminatlı ailələrə əl yetirməyi, onlara onların çətinliyində bizim də payımızın olmasını bizlərə nəsib elə. Amin. İlahi Pərverdicə yar, qəlbimizdən çinin, içdörət şeytanət vəsvəsənə kənar elə. Amin. Allah bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi görərkən bir-birimizə əl verib, bağrımıza sıxaraq səmimiyyətimizi ifadə etməyimizi bizə çox görməcələr. Amin. Günü gündən bu vəhdətimizi, səmiyyətimizi, dost qardaşlığımızı artır günə. Amin. İlahi cümlə məscidlərin təmir bərpa işlərində, xüsusilə ibadat etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidimizin ilk günündən bu günə qədər yerin alınmasında, o təklifi irəli sürməsində maddi, mənəvi kimin nə dəstəyi olubsa və bu gündə davam edir. Dünyasını dəyişənlərə rəhmət, qalanlara bərəkətli ömür əta etcən. Amin. İlahi Pərverdigara zamanə İmamının zuhurunda təcil etcən. Amin. Bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar vercən. Amin. İlahi, bizləri son nəfəsimizə dəyk Quran və Əhli Beytin yanında olub Quran və Əhli Beytin dediyi kimi ömür sürən bəndələrdən qərar vercən. Amin. Allah Son nəfəsimizə dək bizi dini İslamda Mənhec-i Əhlibeytəleyhimussalamlarda sabit qədəmlərdən qərar vercək. Amin. Allah cümlə şəhidlərimizə rəhmət elə. Ya, amin. Atalarına, analarına səbrə əyyubi keramat elə. Ya, amin. Canlı şəhidlərimiz, qazilərimizə acil şifa inayət elə. Ya, amin. Allah rəşadatlı ordumuzu, müsəllih əşkərlərimizi Ağla gələr gəlməz, xəta bəlalardan amanda saxla günə. Amin. İlahi Pərverdicə yar, məriz və mərizələrimiz, tərtib bilinən, bilinməyən xəstələrimizə acil şifa və inayat elə. Amin. Allah övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara gözəl pay verməklə o ailələri sevindir günə. Amin. Etdiyimiz duaların qəbuluna hazətlərimizin mətləblərimizin rəva olmasına Muhammadu Ali Muhammadə üç uzralı Muhammədiyi səlavəsi. Allahu səlla ala Muhammad, ali Muhammad